müəllim, bu gün sözün əsl mənasında tamaşaçılara şok yaşatdınız və əlinizi çəkdiniz. Niyə məhz bu addım atdınız? Bilirsiniz, mən belə düşünürəm ki, Bakir çox gözəl deyibdi öz qəzəlində. Tutmayır qarğuş eləsə evladı ana, naləsi ilə güyü veran atadır. Mən indiyə qədər atamın 87 yaşı var. Heç vaxt onun sözündən çıxmamışam. Bugün səhər-səhəri yuxudan duranda mənə dedilər, məni aşağıda bir nəfər gözləyir. Baxdım, gördüm ki, mənim doğma insanlarından biri gəlib, görüşüm, bəs sən xeyr olsun gəlmişsən bura. Dedi ki, məni bəs papa göndərdi. Niyə? Dedi, özün danış, mən bir söz demirəm. Telefonu açdılar, danışdım telefondan. Orada olan 18 yarışmasının böyükləri mənim...